videomuza geçmezden önce kanala abone olmağı unutmayın. Sizin desteğiniz bizim için önemlidir. Sosyal şəbəkələrin Ermənistan segmentində ermənilərin Laçını tərk etdikləri təsvir edilib. Publika Azın xəbərinə görə ermənilərin Laçından çıxmaları aşağıdakı fotolarla paylaşılıb. İddialara görə həmin fotolar son 2-3 gün ərzində Laçın şəhəri və hazırda Rusiya sülhməramlılarının müvəqqəti yerləşdiyi adı çəkilən rayonun kəndlərində lent alınıb. Laçında çəkildiyi iddia olunan fotoları təqdim edirik. Videomuzu beğendinizsə kanala abunə olmağı və videonu bəyənməyi unutmayın.